Bir də maraqlı sualdır. Gəlin baxaq 44-ə. Deməli, surətlər 1-3-7 ilə mütənasibdir. Tez heç düşünmədən götürdük surətlərə bunu yazdıq. Məxrəclər isə 2-5-10 ilə mütənasibdir. Yoldaşlarım çoxu götürüb tez burada yazırlar 2x, 5x, 10x. Elə şey yoxdur. O ayrı nisbətdir, bu ayrı. Ona x, buna x deyə bilməzsən. Buna artıq bir başqa bir dəyişənlə yazırsın. 5y, 10y. Burada diqqətli ol. Və bu kəsirlərin deyir ədədi ortası. Uşaqlar bilirik də ədədi orta toplayıb saya bölürlər. Düzdür? Bəli. 3-ə bölmək əvəzinə kəsirlərdən istifadə edeyim diye 3-də 1-ə vurma da yaza bilərəm de. Məncə burada problem yoxdur da, yani belə yazmadım da, belə yazmadım. Ortaq məxrəc 10y'i 2y'a böldüm 5, x'a vurdun. 5y'a böldüm 2, 3'a vurdun. O birisi de bu. Vurdun neye? 3'te 1'e beraberdir 12 bölünsün 25. Burada ne aydın değil? Bak, buraya kadar size ne aydın değil? 5, 6, 7x. Elə de 18x. 18x. 3'ü 3'e 1, 18'i 3'e 6, 6'yı 2'ye 3, 12'ye 5. Ne oldu? Oldu 3x böl 5y beraberdir 12 böl 25. Bakın, mənə x böl y lazım olsa, xətti tənliyi kimi 25'te 12'ni 5'te 3'e bölüb x böl y'i taparım. Yəni x böl y'i tapmaq burada asan bir şeydir. Adi xətti tənliyi kimi böldün tapdın. Lakin suala bir dənə diqqətlə baxanda deyir ki, ikinci kəsrin surət və məxrəcinin cəmi ilə kiçik qiymətini tap. İkinci kəsrə də baxanda görürəm elə ikinci kəsr 3x böl 5y-dir da. Elə mən tənliyidən avtomatik nəyi tapmışam? İkinci kəsri. Bu da ixtisar olunub axı. Daha bundan da balaca ola bilməz də. Hadi. Deməli elə ikinci kəsrimizin surət və məxrəcinin ən kiçik qiymətləri 25 ilə 12-dir. Bizdən onun surət və məxrəcinin cəmini soruşduğuna görə 12 ilə də 25-i topladıq. Cavab 37.